Real televiziyası ən son məlumatlarla Moskvadan xəbər verir. Hər vaxtınız xeyir olsun. 2 ildən çoxdur ki, davam edən Rusiya-Ukrayna münaqişəsində Rusiya sülh danışıqları üçün öz şərtlərini irəli sürdü. İlkin olaraq, Ukrayna qoşunları Donetsk, Luqansk, Kherson və Zaporojye vilayətlərinin inzibati sərhədləri daxilindən tamamilə çıxarılmalıdır. İkincisi isə Kiyev NATO üzvlüyündən imtina etmək planlarını bildirən kimi Moskva atəşkəs və danışıqların başlaması barədə göstəriş verəcək. Bunu Rusiya Federasiyasının prezidenti Vladimir Putin Xarici İşlər Nazirliyinin rəhbərləri ilə görüşündə bildirdi. Rusiyalı liderin sözlərinə görə 2022-ci ilin martında Moskva Rusiyanın Kırıma quru çıxış şərti ilə Ukraynanın Kherson və Zaporojye vilayətləri üzərində suverenliyini qoruyub saxlamağı istisna etməyib. Lakin Ukrayna həmin təklifi rədd edib. Putin həmçinin bildirdi ki, sülh yolu ilə nizamlanma üçün Rusiyaya həm də Ukraynanın neytral bloklara qoşulmamış nüvəsiz statusu, onun demilitarizasiyası və denasifikasiyası lazımdır. Rusiya lider qeyd etdi ki, söhbət münaqişənin dondurulmasından yox, tamamilə dayandırılmasından gedir. Rusiya tərəfi bununla Rusiyanın daha bir real sülh təklifi irəli sürdüyünü, lakin Qərb Kiyevin bundan imtina edərsə, qan tökülməsinə görə məsuliyyətin onların olacağını vurguladı. Qeyd edim ki, Rusiya Federasiyasının prezidenti Vladimir Putin irəli sürdüyü sülh şərtləri həm dünya liderləri, həm də ölkə daxilində müzakirə olunan əsas məsələlərdəndir. Qərbli liderlər təklifin real olmadığını bildirsələr də, Rusiyalı dövlət xadimləri təklifin reallığa əsaslandığını vurğulayırlar. Rusiya prezidenti Vladimir Putin irəli sürdüyü təklifdən imtina etsələr, Ukrayna üçün sülh sazişinin bağlanmasının növbəti şərtləri daha mürəkkəb və sərt olacaq. Bunu isə Rusiya Federasiyasının Xarici Kəşfiyyat Xidmətinin direktoru Sergey Narışkin bildirdi. Rusiya Xarici İşlər Nazirliyindən isə qeyd olundu ki, Moskva Rusiya-Ukrayna münaqişəsi ilə bağlı İsveçrədə keçirilən sammiti uğursuz hesab edir. Qərb və Kiyev anlamalıdır ki, Rusiyanın sülh planına alternativ yoxdur, deyə Xarici İşlər Nazirliyindən bildirildi. Həmçinin qeyd olundu ki, Rusiyanın sülh təklifindən imtina edilməsi Ukrayna vətəndaşlarını real sülh imkanlarından məhrum etməkdir. Bu arada Rusiya Müdafiə Nazirliyində dəyişikliklər davam edir. Rusiya Müdafiə Nazirliyində yüksək rütbəli şəxslərin həbsindən sonra Rusiya Prezidenti Vladimir Putin Müdafiə Nazirinə yeni müavinlər təyin etdi. Putin həmçinin Müdafiə Nazirinin 2 birinci müavini daxil olmaqla 12 müavini olması haqqında sərəncam da imzaladı. Qeyd edim ki, indiyə kimi Rusiya Müdafiə Nazirliyi başçısının 10 müavini vəzifəsi olub. Rusiya-Ukrayna müharibəsi isə davam edir. Sülh təkliflərinin müzakirə olunmasına baxmayaraq, münaqişə daha da gərginləşməkdədir. Rusiya Müdafiə Nazirliyindən hərbi əməliyyatların gedişi ilə bağlı verilən günlük məlumatda isə qeyd olundu ki, Ukrayna son sutka ərzində 1840 nəfər hərbisini itirib. Məlumatda qeyd olunur ki, son 24 saat ərzində Rusiyanın qərb və şərq qruplaşması daha sərfəli mövqelər əldə edib. Cənub qrupunun bölmələri isə cəhbə xətti boyu irəliləyib. Mərkəzi qrupu isə taktiki mövqelərini daha da yaxşılaşdırıb. Rusiya Müdafiə Nazirliyindən verilən məlumata görə son sutka ərzində Ukrayna ordusuna məxsus 2 S-300 buraxılış qurğusu məhv edilib. Ukrayna pilotsuz təyyarələrinin istehsal sexinə, eləcə də qərb texnikasının yerləşdiyi anbara raket zərbələri indirilib. Bu saatda çatdırmaq istədiklərim bu qədər. Real Televiziyasının Rusiya bürosundan İqbal İlqaroğlu.